Keçəcəyik bu gənclik sənin izinlə. Sən ayla, günəşlə, tən görünürsən. Baxacaq vətənə sənin gözünlə. Cəmi imamlara tən görünürsən. Cəmi, 34 il ömür sürdünüz. Məğrurluq yoldaşın, qeyrət tacındır. Qartal tək göylərə qanat çaldınız. Vətən dərdi, dərdin ağrın açındı. Gəzəyə uğradı sonuncu uçuş. Bəxtinə iki gül bala yazılmış. Yaşadın şərəfli, alnı ləkəsiz. Balışın dalğalar, yorğanın dəniz. Akşam olur, hasret büyür, dağ olur. Bu dağlarda kurşun atsan çığ olur. Sen oğlunu geri dönmez say annem. Ben ölünce belki vatan sağ olur. Sen oğlunu geri dönmez say annem. Sesim çığlık çığlık duyulur. Belki yavrum bir tabuta koyulur. Üzülme annem. Bir yangın ki ciğer ciğer kavrulur. Bir yangın ki kardeş kardeş vurulur. Belki kalbim bir bayrağı